Hakim start fitini səsləndir və 17-ci turda Traktor komandamız səfərdə Zobahan komandasının qonağı olur. Və bu arada üzücü xəbərdən dolayı başsağlığı bildirmək istəyirəm. Vətən sağ olsun. Belə bir hadisə yaşanması üzücüdür. Ötürməsini verdi, uzaqlaşdırılır top. Əsədi başlı ötürməsini verdi. Sağevi topu saxladı, zərbəsini indirdi, tirdən qayıdır top. Əsədi başla zərbəsi. Başla zərbəsi. Sağevi üzülür. Uzaqdan zərbəsi tirdən qayıtdı. Üst dirəyə dəydi və sonrasında Əsədinin başla zərbəsi istənilən kimi alınmır. Çərçiviyə düşə bilmirik. Geriyə qapçı ilə oynayır. Əkbəri topu saxladı. İrəliyə baxır. Sol cinaha istiqamətləndirir ötürməsini. Başla zərbə. Yerdə qalır. Mühəmməd Hüseyni. Hakim oyunu saxlayır. Hüseyniyə kömək üçün tip köməkçiləri meydana daxil olub və durum çox ciddi görsənir. Oyuncu hələ özünə gələ bilməyib. Abbaszadə Gustavo ilə oynadı. Gustavo uzaqdan zərbəsini indirsə də dəqiq alınmır. Top uğrunda mübarizə gedir və Ricardo onun önünə düşür. Ricardo cərmə meydançasına girər girməz ötürməsini verdi. Zərbə vuran olmur. Başla toxunuş Əsədi zərbəsi və gol. Hesabı açan tərəf Traktor komandamız olur. Əsədi ilk həmlədə gol vura bilərdi. Topa sadəcə biraz yaxınlaşmaq olardı ki, burada bəli gözləyir Əsədi. Baxır, oyunçu, elə bildi oyunçumuz var, amma ki müdafiəçiydi, rəqib müdafiəçiydi və başla ötürmə qəbul edər etməz zərbəsi ilə hesabı açır. Zobahan komandası hücum qurmağa çalışır. Sağcınaha ötürmə verilir, içəriyə ötürmə gəlirmi, uzun bir ötürmə gəldi, topu zağlaşdırılır. Hakim isə oyunu saxlayır və 11 metrli cərmə zərbəsini göstərir, maraqlıdır. Sual doğurur, yəni top ələmi dəymişdi, yoxsa... Ağaca Hampur burada nə ilə yaxdı qalmışdı, yoxsa... Sahibi... Tam anlamaq olmadı. 11 metrli cərmə zərbəsi öz qüvvəsində qalır. Yerinə yetiriləcək və topun arxasında Zobahan timi hesabı bərabərləşdirir. Sual doğurur, bəli. Suala aydınlıq gətirilsəydi əgər VAR sistemi olaraq bizə də təqdim olunsaydı dəqiq bilərdik. Nəyə görə 11 metrli zərbə təyin olundu? Top uğrunda mübarizə, oyunçumuz yerdə qalır. Hakim oyunu saxladı və ikinci sarı vərqəni göstərir. Zobahan timi azlıqda qalır. İkinci sarı vərqədən sonra ardınca qırmızı vərqəni göstərir. Dirsə ilə, bəli. Hakim jest ilə göstərir ki, dirsə ilə toxunuş et. Geriyə Ricardo Alves ilə oynayır. Alves içəri baxdı, asmasını verdi. Başla zərbə və qol! Əsədi! Əsədi! Rıza Əsədi yenidən yadda qalmağı bacarır. İkinci qolumuzu vurur. Dubullə yadda qalır Rıza Əsədi. Alveşin ötürməsi və rahat bir şəkildə başla topu qapıya yollamağı bacarır Əsədi. Ricardo yerli ötürməsini verir Əsədi. Sürətlə irəliləyir. Zərbə meydançasına girməyə çalışır Əsədi. Bir oyuncu ilədir. Artıq 3 nəfər yanında da Əsədi topu saxlayır. Oyuncuları gözlədi. Ötürməsini verir Gustavo. Gustavo aşırma bir ötürmə. Ay, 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 ay. Gözəl gediş şatı idi. Geriyə ötürməsini verdi. Kabuda bir səhvlə yadda qalır. Süleymanı topu ələ keçirir. Süleymanı sürətlə irəliləyir. Rəhbərini keçdi. Boş qapıdır demək olar. Bir müdafiəçi var. Zərbəsini indirir Ağaca Hampur. Yenidən bir zərbə Ağaca Hampur. Nə inirsən sən? Canlı sədd oldu. Rəsmən qapımızın. Güncən zərbə yerinə yetirildi. Başla zərbə alınmır. Süleymanın zərbəsi Əkbəri ikinci cəhddən topu götürür və burada qarşılıq yaranır. Cərmə zərbəsi təyin olunur və Əkbəriyə qarşı da çobul topla irəlilədi. Alveş ötürdü. Alveş, Əsədi, Alveş topladı. Alveş yoxluyur qapını, amma yumşaq alındı. Razakpur topladı. Gözəl bir ötürmə. Alveş, Alveşin ötürməsi və gol! Rıza Əsədi hat-triklə yadda qalmağı bacarır. Gözəl bir ilk olaraq onu qeyd edeyim ki, ötürmə gəldi müdafiəçidən. Razakpur gözəl bir baxırıq. Burada
ötürmə verildi. Razak bura, Razak bur. Baxdı, burada Alveç'in gözəl açılmasını gördü. Müdafiəçidən ayrılmasını və ötürmə gəldi. Burada da Reza Sədi sadəcə toxunuş etməsi bəs etdi ki, üçüncü topu qapı. Ricardo uzun bir ötürmə. Həşəmi Necata gözəl saxladı və yerdə qalır. Hakim isə oyunu davam elətdirir. Topladı. Sağ cünaha uzun bir ötürmə. Qəmbəri topu saxladı. Qəmbəri cərmə meydançasına girir. Müdafiəsinin Allah da ötürməsini verdi. Topu cağlaşdırılır. Razak Buron zərbəsi isə qapının üzərindən keçir. Gözəl zərbə idi.